Şəhid Pərvin Rəzaoğlu Məmmədov 1994-cü ildə Köyçay rayonunun Yenaxk kəndində anadan olub. O, ilk hərbi xidmətini Yevlax rayonunda yerləşən ən sali hərbi hissədə keçib. Onun hərbiya həvəsi olduğu üçün 3 üç aylıq kurs keçdikdən sonra hərbiçi kimi fəaliyyətə başlayır. Ölkəmizdə İkinci Qarabağ müharibəsi başlayanda Pərvin artıq bir neçə illik idi ki, orduda qızır kimi xidmət edirdi. O da igid oğullar kimi cəfiyəyə yola düşür və qızğın döyüşlərə qatılır. Son görüşümüz sentyabr ayının 13-ü oldu. Son danışığımızda ayın 1-i günü axşam çağır. Oktiabr. Oktyobrun 1-i gündə Yad idi, mən danış. Hes, dedi ancaq balalarımla məğayət oldum. Pərvin Cəpənin müxtəlif istiqamətlərində, o cümlədən Talışkənd və Suquvşan istiqamətində döyüşə qatılır. Düşmənin xeyli sayda canlı qüvvəsinin və texnikasının məhv olmasında əvəzsiz xidmətlər göstərir. Onun son döyüşü Talış Suquvşan istiqamətində olur və Pərvin həmin ərazidə qəhrəmancasına şəhid olur. Pərvin həyat yoldaşından Əsfər Gözəl çox. Çox gözə münasibətli dost olub, ailə canlı, dost canlı. Dostcanlı o məndən çox serimi ailəmə deyə bilmədiyimi, mən yoldaşımla bölüşmüşəm hər zaman. O mənim arxam dayığım. Bir başım ağrıyanda mənim ümid yerim. Şəhid Pərvin Məmmədov ölümündən sonra vətən uğrunda, igidliyə görə və suqovşanın azad olunmasına görə medallarla təltif olunub. Aqil Əsədov, Nəriman İbrahimova, Köçay